Salam əziz uşaqlar. Bugünlərin biz sizinlə isma aid olan testlərin izahının sadə yoluna və maksimum dərəcədə vaxtımıza qənaət etmə yollarını öyrənəcəyik. Başlayaq. İlk öncə birinci testimizdən choose a line of forming suffix. Uşaqlar, mütləq dərəcədə şərtlərə diqqət yetiririk. Suffix nədir? Şəkilçilər. Sona əlavə olunan, ismin sonuna əlavə olan şəkilçilər. İndi baxırıq bir-bir variantlarımıza. Less n şəkilçilərimiz demək olar ki, sifət düzəldir. İsmə aid şəkilçilər deyir. Ona görə bu variant yanlışdır. Keçirik B variantına. L-Y sifət zərf düzəldən şəkilçidir. Bizim bu variantımız da yanlışdır. Gəlir D. O, baxmayaraq ki, hood isim düzəldən şəkilçidir. O's bizdə sifət düzəldir. Ona görə bu variantımız da yanlışdır. Full və eyes. Bunlar da sifətə aid olan şəkilçi olduğuna görə yanlış variantdır. Bizim doğru variantımız nes, ship isimə aid olur. Keçirik növbəti testimizə. To which words in the suffix meant added to form of noun. Deməli, isim formalaşdıran meant şəkilçisini hansı sözlərə əlavə edirik? Deməli, retirement and development. Hərəksi retirement, təqaüd, development, inkişaf. Demək ki, düzgün variantımız bizim burada olacaq A variantı. Keçirik növbəti testimizə. Choose a noun forming suffix. Yenə də isim düzəldən şəkilçilər. Baxırıq. A variantını saxlayırıq. B variantında bizim variantımızı pozan oğuzdur. Çünki sifət şəkilçisidir. Yanlış variantdır. L-Y, full, less. Bunların hamısı D variantımızda. Bu şəkilçi hamısı sifət düzəldən şəkilçi olduğundan variantımız da yanlışdır. TH, TY, teen. Say düzəldən şəkilçi olduğundan bu variantımız da yanlış variantdır. İlk, is, able. Bu şəkilçilərimiz də sifət düzəldən şəkilçi olduğu üçün yanlış variantdır. Qaldı hood, age, teen. Getdiyik növbəti testimizə. Which suffix don't make nouns? Fikir verin uşaqlar. Don't make nouns. Burada diqqətli oluruq. Deyir isim düzəltməyən şəkilçilər. Hood, ship isim düzəldir. Is, or isim düzəldən şəkilçilər də. S, and isə deməli isim düzəldən şəkilçilər. T, H, E isim düzəldən şəkilçidir. Aus, less isə sifət düzəldən şəkilçi olduğuna görə bunlar isim düzəltmir. Deməli, variantımız olacaq A bəndi. Keçirik növbəti. Match the words with their suffix. Deməli, sözləri şəkilçilərinə uyğunlaşdırırıq. Discuss, discussion olacaq, müzakirə. Perform, performance. Fail, failure. Demək ki, 1-ə C gedəcək, 2-yə A gedəcək. 3-ə B gedəcək. Düzgün variantımız Y variantı. Discussion, müzakirə, performance, elə performansda, failure-dəki uğursuzluq. Keçdi, which suffix forms noun from the adjectives bright and kind? Deməli, bu sifətlərimizə hansı şəkilçilər formalaşdırır? Brightness, kindness, parlaqlıq və mehribanlıq. Növbəti, which suffix forms noun from adjective strong and long. Yenə eyni ilə uşaqlar şəkilçilər əlavə eləyib isim düzəltməliyik sifətlərdən. Strong olacaq güc, güclü olacaq güc, strength, long uzun olacaq length uzunluq. Demək ki, th şəkilçimiz əlavə olunur. Choose a pair of noun, okay, pair, fikir verin uşaqlar, suffix. Non-forming, bir cüd olan sifət isim düzəldən şəkilçilər. Demək ki, bir-bir gəlin variantlara baxaq. N, able, sifət şəkilçilərdir, yanlış variantdır. Is, isim düzəldə bilər. Less, sifət düzəldən şəkilçi olduğuna görə yanlış olur. Dom, isim düzəldən şəkilçidir, lakin ed, sifət düzəldən şəkilçidir. Aus, sifət düzəldir, nes isə isim düzəldir. Burada da yanlış variantdır. Isim and th. Demək ki, olacaq A variantımız. Keçirik növbəti testimizə. Which, to which words is the suffix hood added to form of, form a noun? Okay. Başlayırıq. Friend,
friendship olacaq. Deməli, hood bura əlavə olunur. Child, childhood. Brother, brotherhood. Yəni, uşaqlıq, qardaşlıq. King, kingdom olacaq uşaqları. Yəni, krallıq. Demək ki, düzgün variantımız 2-3 B variantı olacaq. Keçirik növbəti testimizə. Chosen nouns. Deməli, bizə lazım olan isimləri seçməkdir. Baxın uşaqlar, gəlin ilk öncə ən asan yolu. Pretty, gözəl, qəşəng, sifətdir. İsimi aidiyyatı yoxdur. Honest, dürüst, doğru. Bu da sifətdir. Demək ki, yerdə qaldı honesty, security. 1-2 bizim düzgün variantımızdır. Keçirik növbəti. Choose countable abstract nouns. Sayıla bilən mücərrəd isimləri seçirik. Baxın uşaqlar, impression, təəssürat. Və sayılır, təsiratlarda deyə bilirik, ingilis dilində impressions deyə bilirik. Snow sayılmayandı. Idea, ideyalar əlavə edib sayılan isim kimi götürə bilirik. Fact, faktı, faktlar bunu da götürə bilirik. Glass, şüşədi, sayılmayan isimdir. Iron, dəmirdi, bu da sayılmayan isimdir. Demək ki, bizim düzgün variantımız 1, 3, 4 B variantı. Keçdik növbəti. Choose a line of nouns in the singular. Deməli, uşaqlar, bizdən istəyir tək isimləri. Baxırıq bir-bir, hansı variantlar təkdə və yaxud da ki, düzgündür. Baxırıq, oxen, ki, öküzlər cəmdədir, yanlış variantdır. Billiards, politics, dress. Bunu saxlayırıq, uşaqlar. Keçirik növbəti, shorts. Deməli, shortikdir, cəmdə olan isimdir, yanlış variantdır. Laos class poultry. Baxın, poultry bizim burada pozdur. Evi quşları cəmdədir. Deməli, bizdən tək istəyir. Bu da yanlış variantdır. Officer, sales, ship. Officer, okay. Ship də həmçinin qoyun olur. Amma burada tərəzimiz pozdur. Çünki cəm isimdir. Yenə dediyimiz kimi, bizim düzgün variantımız billiards. Politics and dress. Baxmayaraq ki, billiardın sonunda S var, amma idman oyunlarına aiddir. Politics siyasətdə fənnada olduğuna görə biz onları təkdə götürürük. Keçirik növbəti. Choose a line of nouns in the singular. Yenə də tək isimləri istəyir bizdən. Deməli, people. Baxın uşaqlar, cəmdə insanlardır. Yanlış variantdır. Progress. News, phonetics, saxlayırıq bunu. Examiner, culture, feet. Görürsünüz mü? Cəmdə olan ayaqlardır, yanlış variantdır. Men, baxın, adamlar, yanlış variantdır. Mice, children, fox. Mice, siçanlar. Deməli, bu variantımız da pozdur, cəmdə olandır. Demək ki, düzgün variantımız B variantıdır. Sonra keçirik növbəti. Tək yenə isimlərimizi istəyir. Geese, uşaqlar, qazlar, dress. Bir dəqiqə. Geese bizdə yanlışdır, çünki qazlardır. Bizdən istəyir cəmləri. Dress, paltar, okay, geyim. Laws, siçan. Mice, siçanlar, cəmdədir. Biz bunu götürə bilmərik. Class, okay, sinif. Demək ki, bizdə tək olan 2, 3, 5 B variantımız düzgün. Variantımız olacaq. Keçirik yenə. Şərtimiz plural nouns. Cəmi şey, isimlər istəyir fəallar. Lies, bitlər. Tamam. Sportsman, idmançı təkdədir. Bizə lazım deyil. Oxen, öküzlər cəmdədir. Gymnastics, fənn adları demişik ki, hər zaman təkdə olur. Sisters in law, baldızlar. Bunlar da cəmdədir. Demək ki, olacaq 1, 3, 5 D variantı. Keçirik növbəti. Choose a line of nouns in the plural. Yenə də cəmdə olan isimləri seçirik. Baxırıq. Physics. Baxın, pozdu. Yanlışdı. Seamen, camels, knives. Cəm istəyir bizdən. Seamen təkdə olur. Dənizçi. Əgər men olsaydı, doğru olardı. Amma burada təkdə olduğuna görə yanlışdı. Mistakes, səhvlər, cüz şirə, business, biznesdir. Hər ikisi dediyimiz kimi tək isimlər olduğuna görə bu bəndimizdə yanlışdır.
Mechanics, stairs and roots. Mexanikler, pilekenler ve varlılar. Bu düzgün doğru variantımızdır. Baxın uşaqlar, glasses, stəkan, beliefs, inancılar, uniform buzdur. Demek ki doğru variantımız dedi. Aha, növbəti bizdən istəyir cəm isimləri. Means ola bilməz. Yanlış variantdır. Knife, yox, yazılır knife. Amma knifes, v olur və knives oxunur. Deməli, ona görə bu da yanlış variantdır. Ship, S qəbul eləməyən isimdir. Yanlış variantdır. City, Y düşəcək uşaqlar. Ondan sonra ES artırılmalıdır doğru. Box'dan sonra da X hərfimizdən sonra S alınmalıdır. Ona görə bu da yanlışdır. Doğru variantımız oxen, öküzlər, tiz, dişlər. Keçdik bizim növbəti testimizə. Yenə bizdən nə istəyir? Plural nouns, yəni cəm isimlər. Ship A variantında S qəbul eləmir. Yanlışdır. Knives, beliefs, potatoes. Bunu saxlayırıq. Potato, photo uşaqlar. İstisnaların içində olan isimlərdəndir. Hansı ki ES qəbul eləmir. Ona görə yanlış variantdır. Mouses. Heç vaxt S qəbul eləmir. Onun cəmi mice-dir. Ona görə bu variant da yanlışdır. Benches, boys, wife, F, V-yə çevrilir. Ona görə bu da yanlışdır. Demək ki, düzgün variantımız B variantıdır. Növbəti 19-cu testimiz bizdən yenə plural noun, yəni cəm isimləri istəyir. Deməli, hostess, ev sahibi yanlışdır. Men servants, men olduğuna görə yanlışdır. Statistics, phonetics. Bunların hər ikisi, yəni phonetics, elm adları S olsa da yanlış olur. Çünki tək isimlərə aiddir. Sonra grass bizdə burada ot təkdə olur. Scissors, qayçı, cəmlik bildirir. Lyrics, sözlər, musiqinin sözləri. Demək ki, düzgün variantımız C variantıdır. Keçirik. Simple nouns istəyir bizdən uşaqlar. Sadə isimlər. Aha, sadə isimlərimiz. Gəlin baxaq A variantına. Sail, sailor. Deməli, oldu düzəltmə. Yanlışdır. Umbrella, curtain, woman. Saxlayırıq bunu. Növbəti yanlış variantımızda olanları seçirik. Kingdom. Fikir verirsinizmi? King. Köküdür. Dom şəkilçimizdir. Yanlışdır. Sonra build, bina, tikmək, building, bina olacaq. Bu da yanlış olacaq. Heal, sağaltmaq. Sözüm köküdür. Söz, th də sağal. Heals, sağlam. Ona görə bu da yanlışdır. Demək ki, düzgün variantımız olacaq B variantı. Növbəti testimiz. Yeni simple nouns istəyir bizdən sadə isimləri. A variantında uşaqlar, baxın, bizim yanlış olan səbəbimiz draw sözü çəkmək. Drawing şəkilçimizdir. Ona görə bu variant yanlışdır. Farm sözün köküdür. Şəkilçimizdir. Farmer, yəni fermer. Bu da yanlış variantdır. C variantı message, moment, nation. Aha, burada bir düzəltmə və yaxud ki, mürəkkəb olan sözlər görmürük. Bu variantımız doğru variantdır. Sizin əslində vaxt itirməməkdən yana uşaqlar ehtiyac yoxdur o birisilərə baxmağa. Amma qaranlıq heçinə qalmasın deyə gəlin baxaq görək növbəti variantlarımızda, bəndlərimizdə bizə yanlışlıq gətirən hansı sözlərdir. Deməli, assist, kömək etmə, assistant, köməkçi. Gördüyümüz kimi bu pozdur. Sonra eyni ilə draw sürmə, drawer sürücü. Burada da bu pozdur. İndi keçirik 22-ci testimizə. Deməli, yenə bizdən istəyir. Simple nouns. Bu da sadə isimlərdir. A variantında bizə yanlışlıq gətirən drive-dan driver. Şəkilçimiz. Act-dan actress. Deməli, yanlış variantdır. Propose sözün köküdür. Proposal. Okay. Düzəltmə olduğundan yanlışdır. Daughter.
Qızım, river çay, danger, təhlükə. Düzgün variantımızdır. Yenə uşaqlar aydınlığı gətirək o bürsülərə ki, bizə burada sadə olmayan isimlərimiz hansıdır? Weak, zəif, weakness, zəiflik. Gördüyünüz kimi şəkilçimiz budur, bu da yanlışdır. Və housewife, mürəkkəb söz olduğuna görə bu da yanlışdır. Demək ki, düzgün variantımız olacaq C variantı. Növbəti 23-cü. İndi isə bizdən istəyir derivative nouns, yəni düzəltmə isimləri. Baxaq görək düzəltmə isimlər. Sadness, brotherhood, kingdom. Demək ki, variantımız düzgün adı. Gəlin növbəti variantlara göz gəzdirək görək səbəb nədir burada səhv olanlara. Brother, number, plate. Gördüyünüz kimi hamısı sadə isimlərdir, yanlışdır. Yenə bizdən düzəltmə istəyir. Blackboard. Grandfather, ice cream. Gördüyünüz kimi hamısı mürəkkəbdir. Ona görə bu variant da yanlışdır. Hostess, ev sahibi, battleship, döyüş gəmisi. Mürəkkəb olduğuna görə yanlışdır. Heroism, elə buradan baxın uşaqlar. Hero, qəhrəman. Heroism, qəhrəmanlıq. Bu variantımız da yanlış variant oldu. Demək ki, düzgün variantımız A variantıdır. Keçirik növbəti testimizə. Yenə bizdən nə istəyir? Derivative nouns, yəni düzəltmə isimləri. Saildan, sailor gördüyünüz kimi yanlış variantdır. Aa, yox, bir dəqiqə, üzr istəyirəm. Railway, aha, burada bu düzəltmə olsa da dəmir yolu mürəkkəb olduğuna görə və doctor burada sadə olduğuna görə yanlışdır. Movement, writer, freedom. Gördüyünüz kimi üçü də düzəltmə isimdir. Yalnız peace. Sülh sözü sadə olduğuna görə bu variantımız yanlış variant olur. Actress, driver, singer and tour. Turdan tourism. Demək ki, düzgün variantımız budur. Gəlin uşaqlar növbəti variantda baxaq görək. Səhv olan nədir bu variantda? Düzəltmə nes şəkilçimiz var. Hood da var. Yalnız goods, mal, əmtə və shelf bizi burada rəf pozdu variantımızdır. Beggar, okay. Pianist. Aha, difference gördüyümüz kimi ice buz deməkdir sadədir. Ona görə bu variantımız da yanlışdır. Keçirik 26. Compound nouns, yəni mürəkkəb isimlər. Aha, worker uşaqlar baxın düzəltmə olduğuna görə yanlışdır. Sportsman mürəkkəbdir. Roman sadə isimdir. Ona görə bu da yanlış variant gedir. Basketball, okay. Birthday, violet. Deməli, bənövşəyi sadə isim olduğuna görə yanlış variantdır. A male, sunrise, toothbrush. Demək ki, üçü də mürəkkəb olduğundan düzgün variantımız D-dir. Baxaq, victory, yedə sadə isimdir. Egoizm düzəltmədir və yanlış variantdır. Getirik növbəti 27-ci. Yenə bizdən nə istəyir? Compound nouns, mürəkkəb isimləri. Aha. A variantında normal, millət olduğuna görə sadə isimdir. Yanlış variantdır. Tablecloth, apple tree, argument. Baxın uşaqlar, düzəltmə isim olduğuna görə yanlışdır. Baxmayaraq ki, hər iki sözümüz mürəkkəbdir. Battle, döyüş, baggage, beginning, bunlar sadə və beginning yanlışdır. Çünki düzəltmə gəlir. Birthplace, cameraman. Newspaper. Demək ki, doğru variantımız D-dir. Gəlin uşaqlar, Y-yə baxaq görək, yanlış olan nədir bizdə? Yenə compound istəyir, burada düzəltmə var, sadə var. Demək ki, Y-də səhvdir. İndi növbəti 28-ci testimizdə compound nouns. Mürəkkəb isimlər. Building, düzəltmədir. Yanlış variantdır. Englishman, babysitter, housekeeper. Okey, uşaqlar, budur. Çünki Englishman, babysitter, housekeeper, üçü də mürəkkəb isimdir. Baxırıq, German yanlışdır. C-də German sözü pozdu. Paper, D-də sadə isimdir. Bu da yanlış variantdır. Repairman, playground. Aha, bunların ikisi də mürəkkəb ola bilər. Lakin powerful, güclü sözü düzəltmə olduğuna görə bu variant da yanlışdır. Keçirik 29-cu. Choose a line
lines of uncountable nouns, yəni sayılmayan isimləri, sugar, şəkər, jam, mürəbbə, bread, çörək, cheese, yax, pendir daha doğrusu. Aha, bu düzdür. Baxın uşaqlar, mushroom var burada. Ondan sonra computer var. Bunlar hər ikisi sayılandı. Ona görə bu bəndimiz, yəni bu sıramız yanlış sıradır. Rice, düyü, slice dilim sayılabilir, peer armut sayılabilir, manager managers deyə bilirik, yəni sayılabilir. Demək ki, bu da yanlışdır. Advice, məsləhət, music, musiqi, news, xəbər, furniture, mebel. Aha, ikinci sayılmayan sıramız da bu oldu. Demək ki, düzgün cavabımız 1-4 C variantı olacaq. Keçirik növbəti testimizə. Yenə bizdən nə istəyir? Uncountable nouns. Yəni sayılabilməyən isimlər. Aha, idea pozdu, ideya yanlışdır. Bread, macaroni sayılmır hər ikisi, amma job sayılır. Ona görə yanlış variantdır. Cotton, cheese, jam. Deməli, pambıq, pendir, mürəbbə. Düzgün variantımız budur. Baxırıq, sigaret də tütün burada. Sigaret sayılır, yanlış variantdır. Bottle, butulka sayılır, yanlış variantdır. Növbəti testimiz. Keçirik. 31. Yenə bizdən istəyir şərtində uncountable nouns, yəni sayılmayan isimlər. Baxın uşaqlar, postman burada, poçtalyon yanlışdır, çünki sayılır. Hand, bədən üzvləri sayılır. Silver, gold, queen, şahzadə sayılır uşaqlar. D variantında roads sayılır, clothes sayılır. Deməli, bu variantımız da yanlışdır. Dust, toz, milk, süd, butter, yağ, çok, təbaşır. Sayılmayan variantımız və doğru variantımız, yəni budur. Keçirik növbəti. Yenə uncountable nouns istəyir bizdən. Buğda sayılmır, wheat, silver, gümüş sayılmır, road sayılır, xalq sayılır, təhlükə sayılmır, plane, təyyarə sayılır. Demək ki, olacaq düzgün variantımız 1, 2, 5 B variantı. Növbəti. Aha, düzgün variantı seçin deyir. Harry gave us about the new project. Demək ki, uşaqlar, bizim isimimiz information-dır. Information sayıla bilməyən isim olduğuna görə, yəni xatırlayırsınızsa, növbəti izahda biz vurğulamışdıq ki, əgər tutum bildirən sözün qarşısında miqdar sayı varsa, tutum bildirən söz də S qəbul eləyəcək. Ona görə two pieces of information deyə bilirik. Düzgündür bu. Lakin sayıla bilməyən isimlərin qarşısında miqdar sayıları və yaxud da article əlavə edə bilmərik. Ona görə də bu variantda, bu variantda yanlışdır. Sam bildiyimiz kimi həm sayıla bilən, həm sayıla bilməyən isimlərlə işləndiyinə görə doğru variantdır. Demək, 1-4 B variantı doğru variantdır. Keçirik növbəti, yenə eyni ilə. Choose a correct variant. Aha. Deməli, bir parça buz. Bunu deyə bilərik. A bowl of flower, bir kasa gül deyə bilmərik. Yanlışdır. A bar of soap, aha, bir sabun, daha doğrusu tikə sabun deyə bilirik. Bu doğrudur. A sheet of lemonade, bir parça və yaxud da ki, bir tikə limonad deyə bilmirik, yanlış variantdır. Ona görə də 1-3 bizim düzgün doğru variantımız olacaq. Keçirik növbəti. A slice of advice, uşaqlar. A slice of advice olmayacaq, yanlışdır. Çünki bir dilim məsləhət olmur. A loaf of rice, bir kömbə düyü, o da olmur, o cür ifadələrimiz yoxdur. A sack of flour, yəni bir kisə un deyə bilirik. A bottle of wine, yəni bir butulka şərab, bunu da deyə bilirik. Demək ki, düzgün variantımız 3-4 D variantıdır. Növbəti testimiz, aha, yarımları uyğunlaşdırırıq. A bunch of,
Wood deyə bilərik. Bir dəstə, burada wood odun sayılmayan kimi gedir və bilirsiniz, woodun bir dənə də mənası meşə kimi, sayılan isim kimi götürə bilirik. A cup of coffee, bir fincan kofi, a piece of music, bir parça musiqi deyə bilirik. Demək ki, düzgün variantımız a bunch of wood, bir S, 2 A, 3 B. B variantı növbəti eyni ilə həmin şərt bizə verilib. A jar of jam, a tube of toothpaste and a pinch of salt. Demək, bunlar nədir uşaqlar? A jar of jam, bir banka mürəbbə, a tube of toothpaste, bir tubik diş pastası, a pinch of salt isə bir çimdik duz. Demək ki, a jar of birinci S, ikinci B, üçüncü A. Düzgün variantımız olacaq D variantı. Növbəti. Bir dəqiqə baxaq görək, axırıncı neçənci testdə qalmışdıq? 37-də. Aha, indi keçir uşaqlar 38-ə. 38. Eyni ilə yenə yarımları birləşdirək. A piece of news deyə bilərik. Bir parça xəbər. A sheet of paper. Aha. Yəni ki, bir parça kağız. A drop of rain. Bir damcı yağış. Aha. İndi bunları düzək düzgün variantımızı tapaq. A piece of 1A, 2 S, 3 B. Düzgün variantımız olacaq B. Geçdik. Növbət 39 eyni ilə. A bar of chocolate. Yəni bir plitka şokolad. A sheaf of tobacco. Yəni bir dəstə tütün. A loaf of bread. Bir kömbə çörək. A bar of chocolate. 1 S, 2 B, 3 A. Düzgün variantımız B variantı. Növbəti 40. A glass of A glass of juice. Bir stəkan şirə. A piece of advice. Bir hissə, bir hissə məsləhət. A kilo of mutton. Bir kilo qoyun əti. Demək ki, 1 S, 2 A, 3 B. Düzgün variant Y variantı. Keçdik növbəti. A bunch of carnation, yəni bir dəstə qərənfil. A barrel of beer, bir çəllək pivə. A piece of advice, bir hissə məsləhət. Demək ki, 1 S, 2 A, 3 B. Düzgün variantımız Y variantı. Növbəti 42. Match the synonyms. Deməli, sinonimləri uyğunlaşdırırıq. Fog uşaqlar, duman, mist. Mist duman deməkdir. Victory qələbə, triumph o da zəfər deməkdir, qələbə deməkdir. Enemy düşmən, foya da onun sinonimi düşmən. Demək ki, 1 S, 2 B, 1 S, 2 B, 3 A. Düzgün variantımız olacaq S variantı. Növbəti eyni ilə sinonimləri istəyir bizdən. Area, ərazi, territory sinonimidir. Fun, əyləncə, amusement, bu da əyləncə deməkdir. Mail, mail və post, eyni ilə post. Demək ki, 1, B, 2, S, 3, A. Düzgün variantımız olacaq B variantı. 44-ə gəldi. Yenə eyni ilə sinonimlərini seçirik. Bizdən istəyir şərtdə sinonim. Napkin, dəsmal, towel, dəsmal. Eyni ilə də salfetka da götürə bilərik bunu. Miracle, möcüzə, wonder da möcüzə götürə bilərik. Uşaqlar sinonimdilər olar. Mail də bayaq keçim dediyimiz kimi post. Demək ki, düzgün variantımız 1, B, 2, S, 3, A. 44, A variantı. Deməli, A bəndə olacaq. 45, eyni ilə yenə istəyir bizdən sinonimlərimizi. Hotel, otel, ində gedir otel. Journey, səyahət, travel, o da sinonim gedir. Labor, əmək, work də iş, əmək gedir. Deməli, 1, S, 2, A, 3, B. Düzgün variantımız olacaq D. Keçirik 46-ya.
Yenə merge the words to their synonyms. Sinonimlərinə görə sözləri seçirik. Fool, axmaq, idiot, axmaq. Forest, uşaqlar, meşə. Xatırlayırsınız da, bayaq dedik, budun bir mənası da sayılan isim kimi meşə gedir. Enemy, düşmən, foyada düşmən. Demək ki, 1B, 2A, 3C. Düzgün variantımız olacaq 46'da A bəndi. 47. Antonyms, uşaqlar. Baxın, bizdən istəyir antonimləri. This ölüm, onun antonimi olacaq birth, yəni ki, dünyaya gəlmə. Danger, təhlükə, safety, təhlükəsiz. Joy, sevinç, kədər, sorrow, gam, sevinç, sorrow isə kədər olacaq. Deməli, 1C olacaq, 2A, 3B. Düzgün variantımız olacaq C variantı. 48. Yeni bizdən istəyir. Antonimləri seçirik. Noise, səsgü, silence, sakitlik. Peace, sülh, C variant. War isə müharibə. Success, uğur. Fail isə uğursuzluq. Demək ki, 1A, 2C, 3B. Düzgün variantımız olacaq B bəndi. 49. Gəlirik ismin yəli halına uşaqlar. Burada biraz diqqətli oluruq. İsmin yəli halında qeyd etdiyimiz kimi zamanlar olarsa uşaqlar burada apostrof s, yəni təkdə olan isimlər kimi götürürük və bu yanlış variantdır. Jack and Jane's mother. Bəli, Jack'in və Jane'in bir anası ola bilər. Sonra 5 days. Əgər demişdik, qarşımızda miqdar sayı varsa və bu birdən çoxsa cəm halında olur. Cəm halında olarkən isə S-dən sonra apostrof əlavə olunur. Ona görə də yanlışdır bu. A man's work kökündən dəyişən isim olduğuna görə apostrof S-lə olur. Doğru variantdır bu. Deməli, düzgün olan variantımız 2, 4 A variantı. Yəni A bəndi. Deməli, 49. Geçirik 50'ye. Aha, geldik. Yine, which of the given expressions are correct? Yani düzgündür. Hansılar? Yani verilmiş ifadelerden hansılar düzgündür? My parents' house. Benim valideynlerimin evi. Bəli, olur. 4 weeks. Baxın uşaqlar. Miqdar sayımız var. Cəmdədir. S burada olmalıdır. Ona görə də yanlış variantdır. 5 hours look. Gördüyünüz kimi 5 miqdar sayıdır. Cəmdə olduğuna görə isimizdən sonra apostrof olur. Demək ki, bu variantımız düzgündür. Mice and cats. Niyə görə bu yanlış variantdır? Çünki tail bədən üzvüdür və heyvanlara məxsus, hərəsinin özünə məxsus olan bir üzv olduğuna görə hər ikisində apostrof s olmalı idi. Bu da yanlış variantdır. Demək ki, 1-3 bizim düzgün variantımızdır. O da C bəndidir. Keçdik 51. Yenə düzgün variantı seçirik. Sundays shopping. Deməli, bazar gününün alışverişi doğrudur. Apostrof S-lə olur. Baxın, uşaqlar, to var burada. Amma bunu təkdə verib apostrof S cəm halında olmalıydı və S-dən sonra olmalıydı. Ona görə bu yanlışdır. Tomorrow's party. Aha, sabahki qonaqlıq doğrudur. Apostrof S-lə verilməlidir. Baxın, zaman zərfimiz var, amma apostrof S-dən sonra verilib. Demək ki, bu yanlış variantdır. Aha, a weeks eyni ilə article edi təkliyi bildirir və apostrof S olmalıydı. Cəm halında veriblər. Ona görə bu da yanlış bənddir. Düzgün bəndimiz 1-3-Y variantı. Gəlirik yenə 52-ci testimizə. Düzgün variantı seçin deyir. Two days zaman zərfimizdə apostrof s olmalıdır. Yanlışdır. Carol and Peter's father. Okay, Carol'un Peter'in atası. Düzgün variantdır. Three uşaqlar miqdardı, cəmdədir. S olmalıdır. Ona görə yanlışdır. Oxen kökündən dəyişən sifətlər olduğuna görə təkdə apostrof s-lə götürdüyümüzə görə düzgün variant budur. Demək 2 4 D variantı bizim doğru variantımızdır. Keçdik 53-cü. Yenə eyni ilə bizdən istəyir düzgün variantı. Əhmədovs Z-si də olanda soyadından ailəni təmsil etdiyi üçün s-dən sonra apostrof olmalıdır ki, burada da S-dən əvvəl verilib, yanlışdır. J
Children, uşaqlar, kökündən dəyişən sifət olduğu üçün apostrof s olmalıydı. Amma s isə, apostrof isə s-dən sonra qoyduğuna görə yanlışdır. Birds wings, quşların qanadları doğrudur. Mondays, stress, birinci gün, yəni bazar ertəsinin stresi doğru variantdır, zaman zərfidir və apostrof s-dən olmalıdır. Baxın, uşaqlar, beşə diqqət yetirək. For miqdar sayımızdır, cəm halındadır. Cəm halında olduqda isə istən sonra apostrof qoyulmalıdır ki, burada əvvəl qoyulub, ona görə də yanlışdır. Demək ki, 3-4-B variantı bizim doğru variantımızdır. İndi isə keçirik növbəti 54-cü testimizə. Yenə bizdən nə istəyir? Düzgün variantı. The Smith Restaurant. Deməli, Smith'lərin soyad olduğu üçün, Z-də qarşısında olduğu üçün uşaqlar S-dən sonra olmalıydı. Yanlışdır. Many çoxluq bildirir. Years apostrofu olmalıdır. Çünki S-dən sonra cəm halında olduğuna görə bu da yanlışdır. Bir həftəlik a week's journey, yəni bir həftəlik səyahət. E-miz var. Təkliyi bildirdiyinə görə apostrof S-lə verilir. Doğrudur. Sister-in-law's letter. Yəni, baldızın məktubu. Apostrof S-də təkdədir. Doğru variant olur. Uşaqlar, baxın 5-ci sıramıza. Woman kökündən dəyişən isimdir. Apostrof S olmalıdır. Amma S-dən əvvəl verilib. Ona görə də bu da yanlışdır. Demək ki, doğru bəndimiz 3-4, bu da Y variantındadır. Keçirik növbəti. Sentence with a noun in the possessive case. Yəni, yəli halda olan cümlələrimizi seçirik. John's and Rich's eyes are black. Okay. John'un özünə məxsusdur gözləri. Rick'in də özünə məxsus olduğuna görə hər ikisində apostrof qoyulub və doğru variantdır. Emily's 15 years old. Baxın, uşaqlar, səhv eləmirəmsə vurğulamışdıq ki, əgər apostrof S-dən sonra say gələrsə, yəli hal deyil. Today's news is shocking. Today zaman zərfidir. Apostrof S olmalıdır ki, yanlış verilib, S-dən sonra verilib. Ona görə də yanlışdır bu. Peter's cousin was a surgeon. Peter'in kuzeni, əmsi oğlu, bibisi oğlu hər kimdirsə, cərrah idi. Ona görə Peter'in kuzeni olduğuna görə yəli haldır. Doğru variantımız olacaq. 1-4, o da səbəndimiz olacaq. Keçdik növbəti. Eyni ilə positive case-də olan, yəni yəli halda olan cümləmizi seçirik. David's and Sam's parent, buralar hər ikisinin valideynləri olduğuna görə S olmalıdır. Burada da S-imiz silinməlidir. Ona görə də yanlış variant olacaq. The Clintons, Clintonların bağları. Burada ailəni təmsil etdiyinə görə S-dən sonra olmalıydı apostrof. Amma S-dən əvvəl olduğu üçün yanlış variantdır. John came from the bakers. Uşaqlar, baxın, həm birinci apostrof S-dən sonra söz önü var. Üstə gələkdə ki, burada da S var. Ona görə də yanlış variantdır. Apostrof S-dən sonra got, has got, have got demək. Has got deməkdir, yəni var, vardır. Bu da yanlış variantdır. 2 hours English lesson a day is not enough. Deməli, 2 saatlik ingilis dərsi gündə kifayət deyildir. 2 miqdar zaman miqdar sayımızdır və ondan sonra cəm halda olduğuna görə, S-dən sonra qoyulduğuna görə doğru variantdır. Demək ki, düzgün variantımız Y variantıdır. Keçirik növbəti 57-ci. Positive case, deməli, yəli hal yenə istəyir bizdən. Apostrof gən abəndinə. Farid's 34 years old. Apostrof S-dən sonra say gəlibdir, yəli hal deyil. The landlords got some farms not far from the town. Apostrof S-dən sonra got gəlib, yəli hal deyil. Anne's coming surprised her neighbors. Demək ki, uşaqlar, demişdik ki, fail gələrsə, yəli hal deyil. Yalnız ikinci xəbərimiz olarsa,
O zaman biz onu yəlihal götürürük. Yəni, ənin gəlişi onun qonşularını təəccübləndirdi. Yəni, burada olacaq ənin gəlişi yəlihal. Doğru variantımız budur, C variantı. Gəlin, uşaqlar, xırdalıqlara qədər, yəni ki, niyə görə D variantı səhv olduğunu, Y variantının izahını verək. Z san, apostrof S olmalıdır. Demişdik ki, təklik bildirən, vahidliyi bildirən təbiət hadisələrində tək də götürürük apostrof S-nin. Ona görə bu yanlış olacaq. Let's listen. Deməli, apostrof S-dən sonra fail gəlib, ona görə də bu yanlış oldu. İndi isə keçirik növbəti düzgün, yenə possessive case, yəli halda olan düzgün cümləni. Oliver and Joe's hands are dirty. Hands-dən söhbət gedir uşaqlar. Bədən üzvü olduğuna görə Oliver'in özünə məxsus və John özünə məxsus əlləri olmalı idi və apostrof S. Ona görə də yanlış variantdır. The Evans yard is next to the highway. Evanların həyətləri hava yollarına yaxındır. Deməli, ailəni təmsil edir. Apostrof S. Doğrun düzgün, yəni bəndimiz bu olacaq uşaqlar. Gəlin baxaq görək niyə görə o birisilər yanlışdır. He felt well after 3 hours. Baxın uşaqlar, 3 hours miqdar zərfidir. Cəm halında olduğuna görə istən sonra olmalıdır. Ona görə bu yanlışdır. Keçdi. Her sisters got a red bike. Deməli, apostrof S-dən sonra got, yəni has got var, vardır. Ona görə də yəli hal deyil. And if you have a toothache, go to the dentist. Əgər sənin diş ağrın varsa, diş həkiminə get. Baxın, uşaqlar, dentist apostrof S-dən sonra olmalıdır. Məkan bildirən yəli hallarımız həmişə apostrof S olur. Ona görə də bu yanlış olacaq. İndi isə keçirik növbəti 59. Eyni ilə bizdən istəyir possessive case, yəli hal. Aha, baxıq. What's the distance? Baxın, apostrof S-dən sonra article gəlir. Demək ki, yanlışdır. The future's not without hope. Apostrof S-dən sonra gördüyünüz kimi sözəni gəlir, yanlışdır. Bu yəli hal deyil. The horseman's grave atlas. Onlar nəhayət ki, adamın qəbrini tapdılar. Yəni, horseman atının. Apostrof S təkdə olduğuna görə doğru variantdır. Maria's hair, Maria'nın saçı. Bu da düzgün variantdır. Demək ki, 3-4 bizim Y variantı doğru bəndimizdir. İndi keçirik növbəti 60-cı testimizə. Aha, yenə eyni ilə bizdən istəyir yəli halı, düzgün olan yəli halı. Gəlin, baxaq, his sons in law, apostrof S-dən sonra əvəzlik gəlib. Demək ki, yanlışdır. The Williams farm is not far from here. Baxın, the Williams apostrof S burada olmalıdır və yanlış olduğunu göstərir. Növbəti, Ted went to the barbers last week. Okay, Ted keçən həftə bərbərə getdi. Uşaqlar, apostrof S, yəni S bu cür qəbul eləmək. Barber apostrof S olmalıdır, doğru. Ona görə də bu da yanlış. Deməli, Jane and Peter'in valideynləri Fransaya köçdülər. Düzgün variantımız olacaq bizim. Bir dəqiqə, D variantı. The students spent A. Baxın, uşaqlar, E variantı təkdə apostrof S olmalıdır. Ona görə də bu da yanlışdır. Doğru variantımız olacaq D variantı. Növbəti, bir dəqiqə. Aha. 61. Yəni positive case deyir bizdən. Baxaq birinciyə. Mary apostrof S-dən sonra got gəlir. Yanlışdır. The man is running so fast. That man. Deməli, o adam çox sürətlə qaçır. Demək ki, davam edici zamanda yanlışdır. Feilimiz də var. Sonra my neighbor's cat. Qonşumun pişikləri. Aha, olur. Her guest is here. Apostrof S-dən sonra zərflik var. Yer zərfliyi yanlışdır. The captains, okay, seamen, kapitanın dənizçiləri və bildiyimiz kimi onun əvvəlinə sifət artıra bilərik. Ona görə də doğru olacaq. Demək ki, 3-5 B variantı doğrudur. Sonra
Eyniyle yine de yerli halı seçirik. The singers all awards are available. Müğənninin bütün, baxmayaraq ki, uşaqlar burada əvəzlik gəlibdir. Burada sifət rolunda, təyin edici rolunda iştirak etdiyinə görə müğənninin mükafatları. Ona görə də biz bunu götürə bilirik yerli hal kimi. Gəlin baxaq uşaqlar. Hansı bəndlərimizdə yanlışlığa yol verilibdir. After a month, e tək haldadır və apostrof olduğu kimi, yəni s-dən əvvəl olmalı idi, amma s-dən sonra verildiyinə görə yanlışdır. Kale apostrof s-dən sonra self-confident, deməli özgüvən sifət olduğuna görə yanlışdır. Apostrof s-dən sonra e artiklidir, yanlışdır. The lake is one, say gəlir, ona görə də yanlışdır. Keçirik növbəti. Possessive case. Yenə yerli hal istəyir bizdən. The Ahmadovs apostrofu olmalıydı. Yoxdur. Yanlışdır. Sonra Mr. Taylor da apostrof S-dən sonra good. Yəni sifət. Yanlışdır. I always buy all the products at the nearest grocers. Demək ki, ən yaxındakı bakkaldan. Baxın uşaqlar. Bir dəqiqə geri qayıdırıq. Burada bizim yanlış fikir vermədi, üzrlü sayın. Demək ki, Mr. Taylor's good news. Mr. Taylor'ın yaxşı xəbəri. Və ikinci xəbərimiz var bizim burada. Mr. Taylor'ın xəbəri bizi təəccübləndirdi. Ona görə biz bunu yerli hal kimi götürərik. Zəhmət olmasa cümlənin sonuna qədər baxırıq. Və düzgün yerli hal olan cümləni seçirik. Deməli, grocers-də indi keçdik C variantına. Grocers-də apostrof S burada olmalıdır. Ona görə də yanlışdır bu variant. Charles and George fathers. Okay. Əgər hər ikisinin atasıdırsa S olmalıdır. Are a pilot. Ona görə yanlışdır. She doesn't like her brothers. S-imiz burada zaten verilib. Ona görə apostrof S olmalıdır. Və yanlışdır. Keçdik növbəti. 64-cü testimizə yenə də bizdən possessive case istəyir. Baxırıq, he owns the butchers in the main street. Bundan sonra ikincidə bunu saxlayırıq uşaqlar. Let's repair. Fail gəldiyinə görə yanlışdır. His finger. Baxın uşaqlar. Bədən üzvüdür. Deməli, Henry'nin fingeri and William'ın fingeri olmalıdır. Yanlışdır. And we are having a good time at the Baker's now. Deməli, Baker's-lərdə yaxşı vaxt keçirdiklərinə görə. Aha, bu da olacaq 1, 4, D variantı. Aha, növbəti 65. Eyni ilə positive case istəyir bizdən. The Tiger's home. Deməli, pələngin evi. Götürə bilirik bunu. Her birthday is söz önü gəlir, yanlışdır. His brothers just apostrof s-dən sonra zaman zərfi gəlibdir. Yanlışdır. Sonra her father's hand. Aha, atanın əli. Deməli, 1, 4 A bəndimiz doğrudur. Getdik növbəti. Neçənci testimizdə 65. Keçirik 66-ya. Genitive case. Gördüyünüz kimi uşaqlar possessive case-in sinonimi olan ikinci bir adı, yenə yerli halı soruşur bizdən. Aha, başlayırız. The winds blowing terribly. Blowing əsir. Fail gəlib, yerli hal deyil. Terry's early leaving was wise decision. Deməli, Terry'nin erkən gedişi, tərk edişi was wise decision. Bu artıq bizim ikinci xəbərimiz olduğuna görə bunu biz yerli hal götürürük. Gəlin baxaq görək, niyə görə o birisilər yerli hal hesab olunmur? The company's built. Fail gəlir. Yerli hal deyil. Let's go. Fail gəlir. Yerli hal deyil. Agatha Christie is the most. Gördünüz ki, sifət gəlib. Ona görə də yerli hal deyil. Keçdik 67-ci. Aha, correct form of the possessive case. The grounds, apostrof s-dən sonra been gəlib, yerli hal deyil.
The actors fan. Aha, bunu götürə bilərik. Aktyorun fanları apostrof esnəndi. The climbing mountains adventurous. Deməli, buradan sonra macəralıdır sifət gəldiyinə görə yəli hal deyil. It was not my idea, but it was Tom's. Deməli, uşaqlar, bu mənim ideyam deyildi, amma Tom'unki idi. Yəni, Tom'un ideyası idi. Burada idea sözü ixtisara salınıbdır. Amma bunu biz yəli hal kimi götürürük. The Prime Minister's Speech, baş nazirin nitqi. Bunu da biz yəli hal kimi götürürük. Demək ki, 2, 4, 5. B variantı bizim düzgün variantımızdır. İndi isə keçirik 68. Yenə genitive case, yəni yəli hal istəyir. It is apostrophe called. Apostrofisindən sonra sifət gəldiyinə görə yerli hal deyil. Bevan, John bought a new car. John's, okay, faildir. Yerli hal deyil. John is going to be a pilot. Deməli, pilot olmaq istəyir. Going fail gəldiyinə görə yerli hal sayılmır. Her brother's afraid of snakes. Afraid of fail gəlir, yerli hal sayılmır. Her skin is as silky as child's. Deməli, onun dərisi uşağın dərisi kimi yumuşaqdır, ipəkdir. Deməli, child's skin uşaqlar burada olmalıdır. Sadəcə olaraq skin sözünü ixtisara salındığına görə biz bunu yəli hal götürürük. Hesab eləyə bilərik. Aha, keçdik 69-cu. Eyni ilə possessive case istəyir, yəli hal. The famous artist painting. Aha, a fabulous picture. Baxın uşaqlar, apostrof s-dən sonra painting. Fail olduğuna görə yerli hal hesab olunmur. Robin's feeling helped him to avoid the accident. Robinson nəyi? Hissləri. Demək ki, isim yerli halımızdır. Sonra Baku is situated. Apostrof s-dən sonra fail gəldiyinə görə deyil. It was John's patience. Deməli, John'un səbri yerli haldır. Demək ki, bizim 2 və 4-cü cümlələrimiz Y variantındadır, düzgün variantımızdır. Növbəti genitive case, yenə yerli hal istəyir bizdən. The house cleaned every day. Apostrof s-dən sonra fail olduğuna görə yerli hal deyil. It is a long way. It is-dən apostrof s-dən sonra e olur. Deməli, yerli hal deyil. My grandfather's planted some trees. Apostrof s-dən sonra fail var. Yerli hal deyil. Britain's weather is very changeable. Britaniyanın havası. Demək ki, bizim yerli halımız budur. Üstə gələk də isimimiz var. Baxaq görək, yedə yanlış olan nədir? The teacher's explaining new rules now. Müəllim indi hal-hazırda yeni qaydalar izah edir. Davam edici zamanda fail də olmur. Ona görə də düzgün cavabımız D variantı. Bura qədər uşaqlar. Diqqətiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, bir şeylər öyrənə bilirsiniz. Deməli, burada bir dənə balacı, bir saniyəlik bir yeri şey eləmək lazımdır. Gəlin, bunu seyv eləyək. İnan seyir, qutaran kimi qaçdım, gəldim ki, siz də mənə görə əlavə qalmışsınız. Hə, bunu saxrantı eləyək. Bir dənə, bilmirəm, neçənci dəyidir.